Sevindirici haldır ki, son zamanlar bəşəriyyətin ən dəyərli kəşflərindən biri olan kitablara maraq artıb. Xüsusən də Mirzə Ələkbər Sabir adına mərkəzi kitabxanaya marağın artma səbəblərindən biri də bu kitabxanada gördüyünüz elektron kitabxana sisteminin fəaliyyət göstərməsidir. Mərkəzləşdirilmiş kitabxana sisteminin direktoru Valide Məmmədova deyir ki, təkcə 2014-cü ilin 5 ayı ərzində oxucu sayı 4200 nəfərdən çox olub. Bugün Çingiz Abdullayevin, Elxan Elatlının, xarici ədəbiyyat nümayəndələrindən isə Dostoyevskinin, Markesin, Gabriel Garcianın və Dan Brownun kitablarına böyük marağın olduğunu deyən kitabxana müdürü bildirdi ki, 1979-cu ildən fəaliyyətə başlayan mərkəzləşmiş kitabxana sisteminin fondu bugün 870.360 nüsxədən ibarətdir və bunun da tərkibində 123.000-dən artıq Latin grafikalı ədəbiyyat, 543 nüsxə isə elektron disklər, CD-lər, DVD-lər vardır. Bugün gənclərin daha çox müraciət etdiyi mövzulara gəlincə, İctimai, siyasi mövzulara, Azərbaycan tarixini öyrənməyə, öz ekologiyamızı, coğrafiyamızı öyrənməyə daha çox maraqlıdırlar. Elektron mövzuya gəldikdə isə elektron kitablarda ən çox vətənpərvərlik mövzusu müraciət edirlər. Ömrünün 38 ilini kitablar arasında keçirən Validə xanım deyir ki, oxucular elektron kitabları kitabxananın elektron ünvanına daxil olmaqla da əldə edə bilərlər. Oxucularımız bu kitabxanamızın elektron kataloq bölməsinə daxil olub, kitabxanamızda olan ədəbiyyatla tanış ola bilərlər. Qeyd edək ki, mərkəzləşdirilmiş kitabxana sisteminin kəndlərdə fəaliyyət göstərən 21 filialında da elektron kitabxana sistemi yaradılıb və bu sistem müxtəlif mövzulu elektron nəşirlərlə təchiz olunub. Aytən Sakitqızı, İmran İqbaloğlu, Lənkəran.